Sağ olsun izleyen herkese. Deməli, 105-ci səhifəni həll eləyəndə 9-cu məsələmiz yarımçıq qaldı. Burada deyir ki, 3 köynəyi 66 manata alır. 3 köynəyi alır. 66 manata. Və satır 84 manata. İlə həmin 3 köynəyi bir yerdən satır 84 manata. Onda bu 3 köynəkdən bu satıcının nə qədər qazancı olur? Bunu tapmaq üçün 84-dən çıxarıq 66-nı. 14-dən 6, 8. 7-dən 6, 1. Deməli, 3 köynəkdə satıcının qazancı olur 18 manat. İndi artıq biz bir köynəkdə nə qədər qazandığını tapa bilərik. Bir köynəkdə nə qədər qazanır satıcı? Təkcə satsaydı nə qədər qazanardı? 18 bölək 3 bərabər 6 manat. Deməli, 6 manat bunun qazancı olur. İndi bizdən soruşur, 318 köynəkdən neçə manat qazanar? 318 vuraq 6 manat. Vəssalam, bu qədər istəyirsiniz vuraq. 6 dəfə 8-in 48, 8 yazaq, 4 yadda. 6 dəfə 1-in 6, 4 də yadda, 10. 0 yazaq, 1 yadda. 6 dəfə 3-ün 18, 1 də yadda, 19. Deməli, 1980 manat qazanar. İndi 10-cu məsələnin şərtini oxuyuram. Deyir ki, uzunluğu 960 metr, eni 75 metr olan, düzbucaqlı şəklində olan tarlaya çovda səpdilər. Deməli, bir tarlamız var, düzbucaqlı şəklindədir. Uzunluğu 960 metrdir. Eni isə 75 metrdir. Bura çovda səpiblər. Bir kvadrat metr sahəyə 15 qram çovdar səpilərsə, bu tarlaya nə qədər çovdar səpmək lazımdır? Əvvəlcə biz 1 kvadrat metr sahə dediyinə görə bu düzbucaqlının sahəsini tapmalıyıq. Bunun üçün 960-ı vurmalıyıq 75-ə. Vuraq. 0, 30, 0 yazaq 3 yadda. 5 dəfə 9-un 45, 3 də yadda 48. İndi 7-ni vururuq 0. 7 dəfə 6-ın 42, 2 yazaq 4 yadda. 6, 7 dəfə 9-un 63, 4 də yadda 67. İndi topluyuruq 0, 0, 0, 2, bu da 7. Deməli, bu əkin sahəsinin, yəni tarlanın sahəsi 72.000 kvadrat metrə bərabərdir. İndi 1 kvadrat metr sahəyə 15 qram çovdar səpiblərsə, onda neynəməliyik? 72.000-i vurmalıyıq 15-ə. Bu sıfırlarımız ilə 5 dəfə 2-in 10 sıfır yazaq bir yadda, 5 dəfə 7-in 35, bir də yadda 36. Bu da 72. 0, 8, bu da 10. 3 dənə sıfırı da gətiririk yanına. Olur nə qədər? 1 milyon 80 min qram. Kiloqrama da çevirə bilərik. Neynəməliyik? Minə bölməliyik. Eləyəcək 1080 kiloqram çovdar səpilibdir. Deməli, 11-ci məsələmizin şərtində isə deyilir ki, aralarındakı məsafə 2500 kilometr olan iki şəhərdən, deməli, iki şəhər var. Bu birinci şəhər, bu da ikinci şəhər. Bu məsafə 2500 kilometrdir. Qarşı-qarşıya sürətləri 105 və 115 olan iki avtomobil yola düşdü. 11 saatdan sonra avtomobillər arasında qalan məsafə neçə kilometr olacaq? İki üsulla hesablamaq olar. Yəni, bu neçə kilometr getdi 11 saata, bu neçə getdi. Sonra onları toplayarıq, 2500-dən çıxarıq. Yaxud deyirik, ikisi birlikdə bunlar bir saata nə qədər yol gedir? 105, üstə gələk, 115. Bu da eləyir neçə? 220 kilometr. Bəs bunlar 11 saata nə qədər yol gedəcəklər? 220-ni vuracağıq 11-ə. Neçə eləyir burada? 220, bu da 220. Cavabımız neçə olacaq? Buradan yazım 0, 2, 4,
2420 kilometre gidecekler 11 saatten sonra. Onda ne kadar mesafe kalmış olacak? Bunun için 2500'den çıkmalıyıq 2420'sini. Kalır 80 kilometre. Burada ise deyir ki 6 metre çetin parça için 24 manat veripler. 6 metre veripler 24 manat. Biz düşünürük, bəs 1 metre neçiyədir? 24 bölək 6 bərabərdir 4 manat. Deməli, sətinin 1 metri 4 manatdır. Deyir, 1 metri yun parçanın qiyməti sətin parçanın 1 metrindən 3 manat 50 qəpik baha olarsa. Deməli, yun parçanın qiyməti 4 üstə gələk 3 manat 50 qəpik. Yəni, burada da manat var. Bərabər eləyir 7 manat 50 qəpik. Deməli, yun parça 7 manat 50 qəpikdir. 12 metr yun parçaya nə qədər pul vermək lazımdır? O 750-yə çevirək bunu, bıraq 12-yə. 0, 0 yazaq bir yadda, 14 bir də yadda, 15. Bu da 750. 0, 0, 0, 8, bu da 9. 9000 qəpik. Çevirsək, əgər bunu manata, eləyəcək 90 manat. Deməli, cəmi 90 manat pul vermək lazımdır.